Xoş gördük dəyərli Reaksiya TV izləyiciləri. Bu gündə bizim reaksiya verilişi efirdədir. Mən istəyirəm bugün sizlərlə Qarabağ məsələsi ətrafında danışaq. Bilirsiniz ki, Qarabağ Komitəsi Bakı Şəhər İcra Hakimiyyətinə müraciət eləyib və Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ mitinginin keçirilməsini məqsədə uyğun hesab etməyib. Və burada bir məsələ gündəmə gəlir ki, mən baxdım, Qarabağ Komitəsinin üzvlərindən biri AK Partiya Başqanı Tural Abbaslı da status paylaşmışdı Facebookda ki, bütün məsələlərlə bağlı mitinglərə icazə verən Bakı Şəhər İcra Hakimiyyəti nədənsə Qarabağ mitinginə yenə icazə vermədi. Mənə də çox maraqlıdır ki, niyə Qarabağla bağlı məsələdə Bakı Şəhər İcra Hakimiyyəti belə mövqe nümayiş elətdirir ki, artıq dəfələrlə bu mitingin keçirilməsinə icazə vermir. Bir dəfə icazə verildi, daha sonra səhv etmirəmsə iki dəfə müraciət ediblər, icazə verilməyib. Və istəyirəm burada biraz Azərbaycandan çıxıb, biraz daha geniş kontekstdən məsələyə yanaşaq. Bilirsiniz ki, İspaniyada Kataloniya məsələsi var ki, bu Kataloniyada da insanlar sivil yolla referendum keçirib müstəqillik əldə etmək istəyirdilər. Və 12 nəfər Katalon siyasətçini İspaniya dövləti həbs edib və onlara 17 ildən 25 ilə qədər həbs cəzası istəyir. Və bu günlərdə də mən beynəlxalq mediyadan izlədim ki, həmin 12 nəfərin məhkəmə qarşısına çıxarılıb yarğılanması gözlənilir. Və çox qəribədir ki, Avropanın qapısının ağzında baş verən bu hadisələrə, bu insan haqlarının pozulmasına nədənsə nə Avropa Şurası, nə Avropa Parlamenti, nə digər ölkələr, hətta dünyaya demokratiya dərsi keçən Amerika belə bu məsələyə öz münasibətini bildirmir və bildirdikdə belə İspaniyanın mövqeyini müdafiə edir. Çox maraqlıdır. Avropada baş verən hadisələrdə İspaniyanı haqlı sayan bu beynəlxalq təşkilatlar necə olur? Separatçı bir qurum silahlı təcavüz edərək bir ölkənin ərazisini işğal edib və onun ərazisində özünə dırnaq arası dövlət qurub, amma buna etiraz etmir. Etiraz etsə də sadəcə kağız üzərində edir və kağız üzərində biz bunu pisləyirik deyir. Və ardınca isə gələk ATƏT-in Minsk qrupuna. Bilirsiniz ki, ATƏT-in Minsk qrupunda Fransada təmsil olunur və mən bu günlərdə mətbuatdan izlədim ki, 24 aprel tarixini bütün Fransada keçirilməsi ilə bağlı Fransa prezidentinin nəsə bir sərəncamı olub, fərmanı olub, indi dəqiq bunu deyə bilməyəcəm. Yəni, Fransa prezidenti səviyyəsində buna münasibət bildirilib ki, bütün Fransa ərazisində 24 aprel dırnaq arası erməni soyqırımı qeyd olunsun. İndi gəlin, belə deyək, bir geniş baxaq məsələyə. Necə olur ki, ATƏT-in Minsk qrupunda təmsil olunan bir ölkəyə, hansı ki, orta mövqədə durub bu məsələnin, belə deyək, beynəlxalq hüquq normaları çərçivəsində həll olunmasında çalışmalı olduğu halda işğalçı və separatçı tərəfin təbliğatı ilə məşğul olur. Və necə olur ki, əvvəl də dediyim kimi, Kataloniyada baş verən hadisələrə bir münasibət bildirirlər, Azərbaycanda olan hadisəyə digər münasibət bildirilir. Bu necə olur? Deməli ki, mən belə başa düşürəm ki, bu bizim dinimizlə bağlıdır, bu bizim milli mənsubiyyətimizlə bağlıdır ki, bu Avropa Şurası, beynəlxalq təşkilatlar Qarabağla bağlı məsələdə bu qədər illərdir uzadırlar və bu ATƏT-in Minsk qrupu heç bir şey yaramayan bu təşkilatın da bir üzvü olan Fransa, dırnaq arası soyqırımın Fransa ərazisində keçirilməsindən bağlı göstəriş verir. Mən bu yerdə yenə də günahkar özümüzü bilirəm. İndi gəlin baxaq, niyə Qarabağ mitingi olmasın? Mən buradan müraciət edirəm Bakı Şəhər İcra Hakimiyyətinə. Niyə icazə vermirsiniz? Niyə məqsədə uyğun hesab etmirsiniz? Niyə olmasın? Niyə bu dünya ictimaiyyəti görməsin ki, Azərbaycan xalqı Qarabağ istəyir? Azərbaycan xalqı Qarabağa qayıtmaq istəyir? Və mən sizi əmin edirəm ki, dəyərli izləyicilər, baxın, dünyada gedən bu prosesləri izləyin özünüzdə. Görəcəksiniz ki, Azərbaycana qarşı həqiqətən də bu beynəlxalq təşkilatlarda ikili standartlarla yanaşma var. Mən sizə kiçik bir misal çəkdim, heç geniş bir izahat da vermədim. Çünki bizim reaksiya verilişinin efir vaxtı qısa olduğuna görə mən çalışıram ki, bütün məsələlərə toxunum bu qısa müddət ərzində. Görürsünüz ki, özlərinin qapısının ağzında baş verən hadisəyə digər münasibət bəsləyirlər, amma uzun illərdir
1 milyondan çox insanın haqqı tapdalanıb separatçı qurum tərəfindən, işğalçı qurum tərəfindən, amma buna münasibət bir mənalı deyil. Və dünyaya demokratiya dərsi keçən Fransa 2019-cu ilin 24 aprelini bütün Fransa ərazisində dırnaq arası erməni soyqırımının kimi qeyd olunması ilə bağlı göstəriş verir. Niyə bunu Azərbaycan xalqı etiraz etməsin? Niyə icazə vermirsiniz ki, miting keçirilsin, xalq çıxsın Qarabağla bağlı sözünü desin? Niyə icazə vermirsiniz? Bu, ən azından hökumətə də dəstəkdir. Hökumət də yeri gəldiyində həmin o beynəlxalq təşkilatlara deyə bilər ki, baxın, xalq çıxıb, xalq etiraz edir, xalq torpağına qayıtmaq istəyir. Bu qədər də insanlar haqqı tapdalanar mı? Gəlin, dəqiq baxaq məsələyə. Bu, Avropa Şurası dünyaya insan haqlarından dərs keçir. İnsan hüquq və azadlıqlarından dərs keçir. 1 milyon insanımızın haqqı tapdalanıb, öz doğma dədə-baba torpaqlarından qovulub, evindən qovulub və bununla bağlı dünya ictimaiyyəti susur. Bu, hansı ədalətdir? Bu, hansı doğru addımdır? Ona görə də mən düşünürəm ki, Qarabağ mitinginə icazə verilməli idi, verilməyibsə də bundan sonra icazə verilməlidir. Azərbaycan xalqı Qarabağla bağlı mövqeyini bütün dünyaya nümayiş elətdirməlidir. Çünki biz belə sakit oturduqca Qarabağı əldən gedir, Qarabağı itiririk. Və yenə deyirəm, Qarabağ mitinginin keçirilməsi hamıdan çox hökumətin özünə lazımdır. İctimai dəstəyin olması hökumət üçün vacibdir ki, həmin təşkilatların qarşısında məsələ qaldırsın ki, xalq qalxıb ayağa, xalq torpağına qayıtmaq istəyir, artıq yetər. 30 il olacaq ki, bu problem bitməyib, davam edir. Nə vaxta qədər insanlar dözməlidir, nə vaxta qədər gözlənməlidir, nə vaxta qədər insanların başı aldadılmalıdır, evlər tikildi, evlər verildi qaçqın və məcburi köçkünlərə. Ev istəmirik, insanlar torpağına qayıtmaq istəyir, öz elinə, öz obasına qayıtmaq istəyir. Verməyin bu evləri insanlara, insanları qaytarın öz torpaqlarına. 30 ildə sülh danışıqları olar, nə qədər sülh olacaq? 2016-cı ildə aprel hadisələrində göz qabağındadır. Rusiya məsələyə müdaxilə elədi, baş qərargah rəisləri görüşdü. Görünən budur ki, heç bir tərəf, heç bir qonşumuz Qarabağ məsələsinin həll olunmasında maraqlı deyil. O yandan da Dağlıq Qarabağın Azərbaycanlı icmasına yeni sədr təyin olunub, Tural Gəncəliyev. Çıxır publikasiya saytına, səhv etmirəmsə, müsahibə verir, deyir ki, bütün Dağlıq Qarabağda yaşayan ermənilər 75% təşkil edirdi, azərbaycanlılar 25%. Şuşada isə 98% azərbaycanlılar, 2% ermənilər idi. Bu, bir Dağlıq Qarabağın azərbaycanlı icmasının sədrinin dilindən səslənməsi doğru bir addım deyil. Bunun üçün də mitingə icazə verilməlidir. İcazə verilməlidir ki, xalq çıxsın sözünü desin. Xalq çıxıb siyasi məsələlərlə bağlı fikir səsləndirmir ki, Qarabağla bağlı səsləndirir. Əslində bu miting beynəlxalq təşkilatlara, həmin o kili standartlarla yanaşan anti-azərbaycançı qüvvələrə göstəridir ki, xalq artıq etiraz edir. Xalq artıq yetər deyir. Xalq artıq yetər bizim haqlarımızı, hüquqlarımızı tapdaladınız deyir. Ya bizi torpağımıza qaytarın, ya da imkan verin, özümüz, öz bildiyimiz yolla torpaqlarımızı işğaldan azad edək. Necə ki, 2016-cı ilin aprel hadisələri buna sübut edir ki, bizim buna gücümüz çatır. Rusiya məsələyə müdaxilə etməsəydi, baş qərargah rəislərini çağırmasaydı, bəlkə də artıq biz torpaqlarımızı işğaldan azad edəcəkdik. Çünki buna bizim gücümüz çatır. Amma bugün dünyada baş verən bu proseslər göstərir ki, bu münasibət sırf Azərbaycana görə belədir. Necə olur? Kataloniyada baş verən hadisəyə bir başqa cürə yanaşırsınız. Burada baş verənə bir başqa cürə yanaşırsınız. Bu hansı məntiqdir? Bu hansı hüquqdur? Bu hansı insan haqlarıdır? Bunun üçün də dəyərli izləyicilərimiz, mən də hər birinizdən xahiş edirəm ki, Qarabağ məsələsində hər birimiz həssas olmalıyıq. Qarabağ məsələsi milli məsələmizdir. Müxalifətindən, iqtidarından, bir tərəfindən, siyasi mövqeyindən, siyasi düşərgəsindən aslı olmayaraq, hər kəs Qarabağ məsələsi ətrafında sıx birləşməlidir. Və xüsusi olaraq mən bizim bir
verilişimizdə mən qeyd etdim, hakimiyyətə təklif etmişdik ki, Xocalı günündə, Xocalı soyqırımı günündə Anaray abidəsini ziyarətdə hakimiyyət addım atsın, müxalifəti dəvət etsin, birgə yürüş etsinlər. Bu da çox önəmli bir məsələdir, bu da vacibdir, bu da olmalıdır. Biz dünyaya göstərməliyik ki, Azərbaycan xalqı Qarabağ məsələsində siyasi düşərgəsindən, siyasi fikrindən asılı olmayaraq bir yerdədir, bir mövqeydədir, bir fikirdədir. Beləliklə də, dəyərli izləyicilər, bugünkü verilişimiz də sona yetdi. Diqqətiniz üçün hər birinizə minnətdarlığımı bildirirəm. Hər kəsə vətən millət naminə bir olub mehriban olmağı arzu edirəm. Sağlıqla qalın.